Salam, Orakul Lenormand'dan dom kartı ilə 4-cü arkan House ingilis dilində dom kartı ilə tanış olacaq. Onun mənaları ilə nə deməkdir ümumiyyətcə. Bütün kartlarda olduğu kimi Orakul Lenormand'da belədir. Həmişə mən bunu qeyd edirəm. Kartlar işləyir simvolika ilə və bir kartla bütün belə deyim, hər bir şeyi oxumaq mümkün deyil. Sanki biz bunları bir hərfə bənzətməliyik və hərflər birləşir, yan-yana gəlir, bir söz əmələ gətirir və biz belə bir məna çıxarırıq. Yəni biz kartları təklikdə oxumayacağıq. Mənim indi ifadə elədiyim məna sadəcə kartların təklikdə olan mənasıdır. Əlbəttə ki, yanına başqa kartlar gələndə tamamilə başqa məna da verə bilər və yaxud da birləşib ikisi birlikdə fərqli bir məna ifadə edə bilərlər. Dom kartı, 4-cü arkan, House kartı, Azərbaycan dilində ev, yuva və s. Nə deməkdir? Əgər münasibətlərdə çıxırsa, bu deməkdir ki, münasibətlər ciddidir, sabitdir, uzun müddətlidir, köhnədir, adət-ənənəyə söykənir. Əgər öz ailənizə baxırsınızsa, əlbəttə ki, bu kartın çıxmağı çox normaldır. Güclü əlaqələr var deməkdir. Yəni, bu münasibətlər bugün yaranmayıb, sabah da dağılmayacaq. Yəni, çox uzun müddətli münasibətlərdən söhbət gedir. Əgər bu hisslərin yanında çıxırsa və biz baxırıq ki, insan nə hiss eləyir bizə və dom kartı çıxmışdır pozitiv kartlarla yanında, sevgi bildirən kartlarla. O deməkdir ki, insan sizi sevir, istəyir, bəli, amma sadəcə burada sanki bir doğma bir ruhdan gedir. Elə bil ki, insan sizi bir ailəsi kimi, özü kimi, vətəni kimi qəbul edir. Belə demək daha düzgün olar. Sanki sizin yanınızda rahatçılıq tapır. Bu pozitiv sevgi kartları ilə birlikdə sevgi hisslərini olduqca gücləndirən, doğmalıq bildirən, bağlılıq bildirən, köklü hisslərdən söhbət gedir. Sanki sizin yanınızda özün elə hiss eləyir, ola bilər ki, lap elə təzə tanışsınız, amma sevgi kartlarının yanında bu çıxmışdır. İnsan hesab edir ki, sanki mən bu insanı 100 illərdir tanıyıram, sanki ruhu bir rahatçılıq tapır sizin yanınızda. Çox rahat, xoş və etibarlı insan kimi görür sizi. Əgər negativ kartlarla birlikdə çıxırsa, hiss bildirməyən kartlarla, sanki bir vərdişə, məsəl üçün, o mənə nə hiss eləyir və ətrafdakı kartlar sevgi hissi bildirmir və dom kartı çıxmışdır. Biz baxırıq ki, insan bizə nə hiss eləyir, o deməkdir ki, sanki bir vərdiş kimi vərdiş yaranıbdır sizə qarşı, amma romantik bir hissi, duyğusu, bir şey yoxdur. Xüsusilə də əgər belə deyim də, ailə, məişət bildirən digər kartlarla çıxırsa, burada ümumiyyətcə emosional hisslərdən, duyğulardan heç bir söhbət getmir. Sanki bir vərdiş kimi bağlanıbdır. Necə başa salın, insan illərlə bir işdə işləyər, nə bilim, bir ailədə yaşayar, amma orada bir sevgidən söhbət getmir də. Sanki kökü var, təməli var və biz birlikdəyik, birlikdə də qalacaq, ayrılmaq fikrimiz yoxdur, amma bir emosiya, bir hiss yoxdur. Doğmalıq ola bilər haradasa, amma bu da böyük sevgidən irəli gələn bir şey deyil də. Sevgi yoxdur orada, hisslər var, ailə var, məişət var, güclü əlaqələr var, amma bir sevgidən söhbət getmir. Belə deyim, monoton hisslər, monoton ailə münasibətləri, dostluq kimi, nə bilim, bir bacı, qardaş kimi özünüz bilirsiniz, hər hansı bir ehtiras, məhəbbət alovu, nə bilim, belə bir şey yoxdur. Ola bilər ki, gündəlik məişət qayğıları, problemlər ümumiyyətcə sizi uzaqlaşdırıb belə hisslərdən. Münasibətlərdə çıxırsa, axşı super köklüdür. Hisslərdə çıxırsa pozitiv kartlarla əla. Əgər negativ kartlarla birlikdə çıxırsa, bəli, bir aşlıq var, bir bağlılıq var, ailədir, evdir. Emosional bir şey yoxdur orada. Bugün mən dom kartına sevgi münasibətlərlə bağlı qısa bir mənasını verdim burada. Bütün kartların aurada, enerjida, sevgidə, sağlamlıqda, işdə fərqli mənaları var. Qısa bir mənasını verdim. Xarakter bildirə bilir. Bu kartlar insanın xarakteri, görünüşü barədə çox məlumat verir. Növbəti videolarda çəkəcəm əlavə məlumatları. İzlədiyinizə görə təşəkkür edirəm. Sizə hansı mövzular maraqlıdır yazın. Bugünlük bu qədər. Təşəkkür edirəm. Sağ olun.